Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Salyan Mərkəzi Rayon Xəstəxanasına baş həkim təyin olunub. Redaktor az xəbər verir ki, Əliyeva Yeganə Ağabala qızı Salyan Mərkəzi Rayon Xəstəxanasının baş həkimi təyin edilib. 1965-ci ildə Salyanda anadan olan yeyi. Əliyeva 35 ilə yaxındır ki, xəstəxanada cərrah həkim kimi fəaliyyət göstərib. Qeyd edək ki, bundan əvvəl xəstəxananın baş həkimi Nurlan Hüseynov idi.